Eve giren kimi kadına bir şilla vur. Ana zınayı tuzaştı o. Ben o bilir neye göre vurdum. Yani öyle sebepsiz değil. Yani, İtalyanlar da hayatta böyledir. Bəli. Ve bizim xalq artistimiz Gülyanaq Məmmədovanın çok maraqlı açıklamaları bu mövzu ilə bağlı. Görək, o ne deyil? Əsas odur ki, anlaşa biləsən, bir-birini yəni güzəşdə gedə biləsən, fikrini başa düşməyə çalışasan ki, qarşındakinin də fikrini nəzərə alasan, ona hörmətlə yanaşasan. Bax, bunlar olarsa, o cüzi bir anlaşılma ortadan götürülür. Söz söhbəti də böyüməz. Deyirlər ki, söz söhbəti de elə yiyəsi böyüdür. Yəni bir şey çürütdünsə, adi bir söz söhbəti, o zaman o böyüyəcək, yavaş-yavaş, daha da o qaviyə gəlir. Ona görə də gərək özün, ağılla, təmkinlə, səbirlə hər şeyə yanaşasan, anlamağa çalışasan qarşındakı insanı. Olur da bizdə də ki, ya, uşaq yemək yemədi, niyə ay anası, belə bu vaxta, niyə belə demirsən, niyə yedir? Mən də deyirəm ki, istəmir, ürək, məcbur eləmək lazım, görür bəlkə bunu. Biri o dolanda, birisi olar. Gərək, yəni ki, başa düşəsən. Sən də əsib çoşmayasan da, bu səsini qaldır, sən də qaldır. Tək bizə aid böyük ümumiyyətlə. Mən nə bilim, o qədər olur ki, xırda-xırda söz söhbətlərdir də, nəymişimin çoxluğundan. Mənim uşaqlarımla çox məşğul olanlar var, bilirsiniz. Onlar dərs oxumayanda, müəllimdən şikayət gələndə, onda söz söhbət olur. Onda da ki, çalışıram da, nə bilim, nəyisə aradan qaldırım, söz söhbəti yavaş-yavaş. Ancaq uşaqla bağlı. Uşaq niyə belə elədi, niyə başqa bizim söz söhbətimiz yox. İş çoxluğundan o da çatdıramır bəzən insan. Durur, yuxudan, gün planda nə var? Düğünləri, hə, Gülyanağın bu işi var, o cibar. Bəs ev, bəs uşaq, bəs bunların şeyi yoxdur, bunlara zaman tapamırıq. Çox istəyərəm məndəki ailəmlə, evimin xanımı olum, mən de uşağımla ciddi məşğul olum. Amma inşallah ki, Allah kömək olar bizə də ki, balalarımız sözümüzə baxan olar, ağıllı, kəmallı olar, söz söhbət olanda həmişə, lap taxsırım olmasa belə. Olarsa, təbii ki, mən adımı həqiqətən daxmalıyam. Yox, taxsırım olmasa belə, yenə də mən birinci adım atıram, mən küsülü qala bilmirəm. Mən arzu eləyərdim ki, bir çox sənət yoldaşlarım ki, var, onlara elə mənim həyat yoldaşım ki, həyat yoldaşı nəsib olsun. Niyə? Çünki ən birinci, əgər o mənim sənətimi də başa düşürsə, məni anlayırsa, mənə köməyə dəyir, onu məni ən birinci anlamağıdır, başa düşməyidir. Kişi-kişi olar da evdə, ona görə qadın hər şeyi yönləndirməlidir, hər şeyi yaratmalıdır, düzüb quruşmalıdır evdə. Kişinin işi çöldə olur, bayırdə olur, gəlir evdə bir rahatlığın istirahətində tapmalıdır, öz evladı ilə, ailəsi ilə, xanımından bir xoş gəlmə işitməlidir. Yəni, bunu qadın yaratmalıdır. Bir el arasında deyirlər ki, kişini kişi eləyən qadın olar. Yox, kişi elə kişidir. Qadın var ki, yaxşı kişinin, hörmətli bir kişini hörmətdən salar. Qadın var ki, sadə bir həyat yoldaşına həmin şeylə bir hörmətli tutar ki, hamına baş edir. Bəli, bu Gülyana xanımın fikirləri idi, çox maraqlı fikirləri idi. Bax, Elşən, bayaqdan xanımından danışdıq. Mənim üçün çox maraqlı ki, sən evə gələndə, sən nə üstündə söz söhbət yarada bilərsən? Nə üstündə? Müxtəlif məişət. Təmizlik olsun. Bəli, məişət üstündə ola bilər. Yəni, indi şükürlər olsun Allaha ki, yəni ki, elə bir xanımla ailə həyatı qurmuşam ki, bütün tələblərimə yəni ki, cavab verir, evi, sərgəsi, uşaqlara yaxşı baxır. İndi əvvəl yenə də qeyd elədiyimiz kimi, hələ bir evdən gəlir də indi. Məsələn, o qız da indi bir evdən gəlib, ana bütün işləri görübsə, o bütün işləri görməyibsə, indi nəyəsə ona keçmək olar. Amma öyrənmək heç vaxt gec deyil. Yəni ki, biraz mənim anamdan öyrəndi, biraz öz anasından öyrəndi, mehribanlığına sığındı, mədəniyyətinə sığındı, oldu evimizin xanımı. Hər şeydə yaxşı oldu. Biraz bu qısqanclıq söhbətlərdir filandı. Bunlar sadəcə olaraq, yenə də deyirəm, insan özü inam yaratmalıdır. Rabiz mənə elə baxmıyor. Yoldaşım indi baxır efirə. Şübhələnər mənə gedir. Dava bundan sonra düşər. Mən əyri baxır. Ay bala. Rəngiz xanım. Sevən xanım qısqancı. Qısqanacaq.
Eğer hakiki sevirse. Niye de kıskanmasın? Ama gör sifat olur da yakin ki eşen. Ama isteyelim biraz aileme mehribanlık toxumu yeni de sefim. İndi de her şey şükürler olsun. Şükür yaxşıdır. Qoy tekrar zaman yaxşı olsun. Biz ki çok korkulu bir aile hayatı sürür asla. İndi kıskançlı bunlar hamısı öz yerinde. Sadece olarak biz çok mehribanlık ve isteyelim biraz da mehribanlık toxumu sefim ailemde. Yoldaşıma dedim ki ben seni mütləq efirden təbrik edeceğim. Ben dünən hayat yoldaşımın ad günüydü. Ay, bugün onu efirden təbrik eləmək istəyirəm. Ad günün mübarək olsun. Təbrik edirəm. Yani mehribancılık her zaman aileniz mehriban olsun. Biz çok istedik ki bütün Azerbaycan halkımızın aileleri hoşbəxt olsunlar. Bu sizin xanımınız için. Çok sağ olun. Teşekkür ederim. Bu da benim hediyem. Böyle... Çok sağ ol xan, minnətdarlıq bildirmək istəyirəm və bizim digər qonağımız var, jurnalist, publisist Əli Çərkəzoğlu. Buyurun Əli bəy. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Buyurun əyləşin. Çox, çox. Əli bəy, xoş gəlmisiniz. Necəsiniz? Çox sağ olun, təşəkkür edirəm. Burada çox gözəl bir hava var. Və siz də gəldiniz, əminəm ki, daha yaxşı olacaq. Hər şey, bu uval masada o qədər xoş aura verir insana. Can, çox sağ olun. O da rahat. Çox sağ olun. Əli bəy, bugünkü verilişimizin mövzusu ailədə ən çox söz söhbəti kim yaradır və nədən yaranır? Valla onun resepti yoxdur ki, elə ailə var, kişi yaradar, elə ailə var, qanun yaradar, burada nə var ki, yəni qeyran. Baxın, daha çox kişilər nəyə görür, bax, gəlirlər evə, nənin üstündə... Mən özündən deyə bilərdim. Əlbəttə deyil. Evə gəlində o nazı görməyəndə, qayğını görməyəndə cağlayıram o saat. Təbii, mənim haqqımdır da. Rancıcam, çöldə gedirəm 10 saat, bəzən 12 saat, işləyirəm səhərdən axşama qədər. Əlmə gələndə gətirib qoyuram evətə, elə deyilmə yəni? Da mən gələndə niyə xoşuz olmasın, qafrasanda xoş gəldin deyilməsin mənə. Bir qafrasanda xoş gəldin, biri qafrasanda, hə, gəldin ki. Gəldin. Hə, var elə xanım, çox gəldin. Gözünün ucuyla da baxmır, bəzi, hə, cuallamalısın da, davam olmalısın. Harada gəlirsən? İndi xanımlarımız bizə baxacaqlar, deyəcəklər ki, bəylərimiz tərəfin tuturam, amma elə deyil, elə xanımlarımız da var ki, doğrudan da hər bir şey eləyirlər, bütün işləri görürlər, o hangi xanım. Bəy gəlir, gec gəlir, əsəbi gəlir, yəni ki... Avazı bir yerdir. Rəngiz xanım, çoxları bilirlər də. Mən həmişə ailə canlı olmuşam, həm ev xanım olmuşam, həm evimin xanımı, həm qulluqçusu, həm də Rəngiz Musəvi kimi sevilmişəm. Yəni, mən evə çox bağlı olmuşam. Canım mənim. Zümrüt. Qadın görək ev canlı olsun da, ailə canlı. Həyat yoldaşını dəyərləndirsin, gələndə... Bir xoş söz desin, üzü gülər qarşılasın. Ayrı Vəngiz xanım, biz iki xanımıq burada, üç tənə bəyimiz əyləşib burada. Biz gələk xanımların tərəfini də tutaq da. Çünki gec gəlirlər, kişilər gec gəlir evə. O heç, o... Əsəbi gəlirlər, güya ki. Təbii, onda qadın... Geçən restoranda yiyirlər, içirlər, pulları xərclər gəlirlər evə. Zümrüt xanım, dediyiniz bir şey mən qatılıram. Bax, mən çox tez-tez müşahidə edirəm bunu. Biz bəzən evin yükün işə daşıyırıq, işin yükün evə daşıyırıq. İşdə, məsələn, müdürlə sözün çək gəlir, deyirsən, nəsə işin yaxşı deyil. Evin kandarında onun hamısını töküb, evə başqa təzə adam kimi girmək şərtdir. Buraya hangi sənə mağazı var? Evə gəldin, danış biraz, gül biraz. Danış biraz, gül biraz, bəli. O qaldı çöldə. Artıq evin kandarından içəri keçdim mi artıq? Artıq evin aurasına, evin atmosferinə. Həqiqətən də xoş bir ailənin yaşadığı ev bir cənnət güşəsi kimi də. Çox gözəldir. Yəni, evə girdin salam, sənin doğmalarındır da orada, səndən çox sevdiklərin de orada. Sən niyə çölün işin, kiminsə sabir, haqsız tənəsini yükünü daşıyıb evdə hər kəsinə paylaşasın axı? Amma hərdən Əli bəy ilə olur ki, məsələn, dışarıda çöldəsən bütün aqresiyalı göstərə bilmirsən, əsəbvi gəlirsən, bilirsən ki, evdəki insan səni bağışlayacaqlar. O hacizliyin əlamətidir. Evdə işdə müdürə gücün çatmır. O düzdə, o çox zəifliyi əlamətidir o. Ən böyük zəifliyidir ki... Gözəl bir söz edirəm, bilmirəm bu ilahidəndir, ya mənim öz qanımlandır. Yəni, gənc vaxt, biri sizə aktorlar, aktrisi çox həssasdırlar ki, fəxri adlar alsınlar da dalsınlar belə. Bir müddət mənim artıq evliydim, bir iki uşağım da var idi, üç uşağım var idi. Bir qohumum belə çox sərt şəkildə, sən belə, sən geri qalmışsan filan, gəz ad aldı filan, gəz ad aldı, yəni çox belə pis şəkildə. Mən belə baxdım, gəldim evə baxdım, baxdım uşaqlara, dedim, mənim... Bu mənim əməkdar, bu mənim xalqatım, bu mənim demir. Yəni, mən o evə gələn kimi onu da bilirəm. Doğrudan da heç o
Çok vadim şeydi ki o atmosfer olsun evde. Aslında çok güzel bir şey. Doğrudan da beylerimiz bütün problemlerini çölde koyup eve. Necə ki, her ne de deyirler ki, mesela çölde bak herkesin güler yüzsen, danışırsan. Ama eve geldi niye kaş kabağını giyersen? Çok vaxt öyle olurdu. Yani eve gelende ağır. Ama özümüz tamam, münasibəti. Gəlin biz iki tərəfdən götürək. Bu eve gelin bir kişi rolünü oynuyoruz. Bəli, bəli. Gəlin biz iki tərəfdən münasibəti düzgün götürək. Ama her şeyde yani ki, kadını da üzerine atmayaq, kişinin de üzerine atmayaq. Bunlar 50-50 olmalıdır. Kişi ve əsəbi de gələ bilər. Ama kadın o kadar özünə yaxşı baxmalı, baxımlı olmalıdır ki. Bəli, baxımlı kadınları kişiler çok sevirlər. Biz de onları başa düşürük ki, evde işler ağırdır. Uşaqlara baxmaq, yemeği pişirmek, evi yığışdırmaq falan. Biz papağımızı başımıza koyup çıxırıq evden bayrağı. Onlar bilmirlər nə baş verir. Ama biz bilirik ki, evde onlar əziyyət çekirlər. Ne kadar onlar yükün altına, ağır yükün altına girirlər. Yenə də deyirəm, bu münasibət, bu, yəni ki, biz fərqlənməni götürsək, mütləq 50-50 olmalıdır. Yəni ki, xanımın da üstünə hər şey atmaq olmaz, kişinin də üstünə hər şey atmaq olmaz. 50-50, bəli, əgər biz bu mizan tərəzisini qoruyub saxlayacaqsa, Ramiz müəllim, mənə gəlir ki, onda hər şey yaxşı olur. Çünki məndən də, yəni ki, həyat, ailə baxımından çox belə həyatda yüksək səviyyədə təcrübəsi olan insanlar burada yerləşiblər. Məsələn, mən Ramiz müəllimi götürürüm, bizim gözəl insanı götürək. Onların da əli müəllimi, yəni ki, onlar da ailə qurmuş, neçə illər bundan öncə ailə qurmuş insanlardılar. Mənim bir çətinliyim olarsa, mənim bir nəsə ailədə problemim olarsa, məsələn, bir kişiliyi baxımından gələr, mən Ramiz müəllimə sual verərək ki, Ramiz müəllim, siz necə çatdırmışsınız bunu vaxtında? Məsələn, mən sənət adamı, yəni çatdıra bilməmişsə, gecə evə gec gedmişəm. Bunu, mənə bir məsləhət verə bilər ona, düzdür. Mən o məsləhət böyük məmniyyətə qəbul edə bilərəm. Nə qədər gözəl, əslində bu çox az olan bir şeydir ki, kimsə yox, onu qəbul etmək lazımdır. Niyə də yox, çətinlik o hər şeydir. Sonra o kirayda qalan insanlar var, məsəl üçün ailələr var. Yenə də deyirəm, o qədər xoşbəxt ailələr var. Əlbəttə ki, sadəcə olaraq, sadəcə olaraq, təşəkkür edirəm. Sadəcə olaraq, bizimkilər indi çətinliyə öyrəşmək istəmirlər. Çətinliyə çəkmək istəmirlər. Siz əlbəttə Ramiz müəllim bu dəqiqələr yağbal içində üzüb gəlib, bu belə ailəyə sahib olub, övladları böyüyüb. İndi Ramiz müəllim babadır, evi, eşi. Siz bilirsiniz ona qədər çətinliklər çəkib həyatda. Əlbəttə ki, onu biz bilirik. Onu biz bilirik, amma dözüblər bu insanlar. Əlbəttə ki, ona yoldaşını əl ələ verib, bu insanlar dözüblər, övladlarını böyüdüblər. Düzdür, Əli müəllim? Yəni ki, bunları dözmək lazım. İndikilər dözmür, indikilər deyir ki, mən hazır bir imarəti gəlmək istəyirəm. Məsələn, bir ara çətinlik oldu da. El orada ki, yemeğe bir düzenli şey tapılmır. Elbette o, tabii onu bir şey. Elbette ki, en esas Ramiz müəllim. Yani ben açıl diyeyim ki, mesela aktörlerin çoğunda var. Bu hiç kim demedim. Bu son 5-10 ilə kimi, son 5 ildən sonra mən borcla yaşamaqdan qurtardım. Yəni, yəni o prizin kapatı... Ramiz müəllim, nə qədər gözəl bir şey. Mən çox özür istəyirəm. Telefon xəttimizdə tamaşaçımız olmalı. Çox özür istəyirəm, sözünüzü kəsirəm. Aha, alo. Alo. Aha, çox üzr istəyirik, xəttimizdə problem var, amma bizə zəng eləmək istəyirsiniz 012-538-0993, 012-538-0994 nömrələrinə zəng eləyə bilərsiniz. İnstagram Zümrüd Qasımı, Facebook hesabımız www.facebook.com/xəzər.tv. Dünənki fikirlərinizə görə hər birinizə minnətdarım bildirmək istəyirəm. Bugün də fikirləriniz varsa, buyurun yaza bilərsiniz, mən oxuyacağım və cavablandıracağım. Əlbəttə ki, hər zaman çətin olur, amma Əli bəy, belə bir sual vermək istəyirəm. Bax, kim daha çok güzəştə getməlidir. Bu da dediyim kimi o baxır, anlayan güzəştə gedəcək. Kim böyükdürsə, kimin sevgisi, ürəyi gençdir, o güzəştə gedəcək. Amma dediniz bir məqama mən dönmək istəyirəm işin başına. Mən iki şairdən iki sitat gətmək çox sevdiyim şairədir. Rəhmətli Məmməd Arazın belə bir sözü var. Deyir ki, ürəyə girməyi bacarmaq azdır. Ürəkdə qalmağı bacarmaq gərək. Məmməd İsmail də bir gözəl sözü var. Deyir ki, evlənən günün sabahı günü qoymayın dünyanı adiləşməyə. Bilirsiniz, elə bildi toy oldu, gəldi evə, artıq nikah kəsildi, hər kəs yox, yol yeni başladı hələ. Bu zamana qədər tanışdıq, hələ illüziya idi. Hələ o, hər kəs, heç görüşə gedən qız bilirsiniz, nə qədər hazırlaşır, ya oğlan görüşə gedəndə özünə nə həşir, başına nə oynayacaq. Amma indi siz təsəvvür, evlənəndən sonra qadın çölə hazırlaşır, evdə bir bozbaş qoxulu bir xalatla dolaşırsa, görün dünya nə qədər adiləşdi. Bilirsiniz, bəlkə də bu ən həssas nöqtələrdən biridir. Xanım evi üçün hazırlaşmalıdır. Yəni, oturub güzgünün qabağında 2 saat makyajdan sonra küçəyə çıxacağım deyə yox. Yarım saatdan sonra bunun bəyə gələcək yoldaşı gələcək. Ömür gün, necə qarşılayacaq onu? Hansı geyimdə qarşılayacaq onu? Hansı aura ilə, hansı atmosfer ilə, hansı təbəssümlə onun önünə çıxacaq? Bu məsələləri düşünmək lazımdır. Yenə dediyim kimi, ailənin qurulması işin başlanğıcıdır hələ. Aha, çox maraqlıdır Əli bəy. Bax, bizim digər qonaqlarımız da reklam vaxtı mıdır? Aha, yox. Aha, yəni bir şey qeyd eləmək istəyirəm ki, hər zaman bu mövzu olub. Elşən də onu qeyd elədi ki, xanımlarımız baxımlı olsun bəylərimiz üçün.
Yaxşı, Rəngiz xanım, xanımlarınız baxımlı oldular və bəylərini gözlədilər. Onun bütün problem həll olunacaq mı? Digər işlərini eləyə bilməsələr. Rəngiz xanım, sizcə? Ya, o nüanslardan biridir. Nüanslardan biridir, münasibətlərdən biridir. Mən yenə də deyirəm, tam bununla bağlamaq olmaz. Mahiyyətin, yəni için o bir o duyğuların, münasibətlərin zahirə vurmuş o təzahür formasıdır. O cür necə qarşılamaq məsələsi. Təbii ki, sevirsə, sevgilə qarşılamaq. Mən üzr istəyirəm. Lap belə baxımlı xanım olur, lap gözəl olur. Lap